Onlar özleri özlerini biabır edir. Qorxaqcasına kaçıblar bizim qabağımızda. Bizim qabağımızda duruş gətirə bilmədilər. Özlərini yenilməz ordu adlandıran, döyüşkən halk adlandıran. Bəs nə oldu sizin döyüşkən ordunuz? Haradadır bu? Pərən-pərən oldu. Vurduq, dağıtdıq, məhv etdik. Yoxdur Ermənistan ordusu. Biz məhv eləmişik. Onlar döyüş meydanında məğlub olaraq bütün dünya qarşısında rəzil oldular. Bundan sonra bu damğa ilə yaşayacaqlar. Məğlub edilmiş ölkə damğası ilə yaşayacaqlar. Yendir o bayrağı dirəkdən. Bük, qoy cübübə, gel başqa ölkənin tərkibində yaşa. Bu Azərbaycanın qələbəsidir. Torpaqlarımızın qayıtmasıdır. Bayrağımızın ucaldılmasıdır.